Verilişin sponsoru Boro Plus kremleri, sağlam dəri. Hoş gördük əziz tamaşaçılar. Bizim həkim Vasif İsmail verilişində bir programımızda daha görüşürük. Ve bugünkü mövzumuz da çok popüler bir mövzudur. Hakkında çok danışmışıq. Bugün bir daha danışacağız ama farklı aspektlerden danışacağız. Mövzumuz qalxana benzer vəzifə olan xəstəlikləridir ve qonağımız Starlab Tibb Mərkəzindən Doktor Vüsalə xanımdır. Hoş geldiniz Vüsalə xanım. Çok sağ olun, teşekkür ederim. Vüsalə Atakişizadə, endokrinolog. 2000-2007-ci illərdə Azərbaycan Tibb Universitetinin müalicə profilaktika fakültəsində təhsil alıb. 2007-2008-ci illərdə Fuad Əfəndiyev adına 4 saylı şəhər klinik xəstəxanasında endokrinologiya ixtisası üzrə internatura, 2013-cü ildə isə Əziz Əliyev adına Dövlət Həkimləri Təkmilləşdirmə İnstitutunda xüsusi kurs keçib. 2014-2015-ci illərdə bir sayılı Dəmir Yolu Poliklinikasında endokrinolog vəzifəsində çalışıb. Azərbaycan Respublikası Endokrinologlar Elmi Cəmiyyətinin, Türkiyə Endokrinoloji və Metabolizm Xəstəlikləri Dərnəyinin və Avropa Endokrinoloji Cəmiyyətinin üzvüdür. Bir çox beynəlxalq konferanslarda və seminarlarda iştirak edib. Hal-hazırda Starlab Tibb Mərkəzində həkim endokrinolog vəzifəsində çalışır və Diabet Məktəbi adlı layihənin təlimçisidir. Müsahə xanım, bizdə Azərbaycanda qalxana bənzər vəz xəstəliklərinə endemik bölgədir deyə söylürlər. Mən özüm həkim olsam da bunu uzun müddət anlaya bilmədim. Hələ də anlaya bilmiş deyiləm. Bizdə söylənənə görə şimal bölgəsində, xüsusilə şimal-qərb bölgəsində yaşayan insanlarda bu endemik ur görülürmüş. Siz bəs öz təcrübənizdə həqiqətən bunu təsdiq edə bilərsinizmi? Ki bizdə bu xəstəlik daha çox görülür. Məsələn, Türkiyəyə görə mi, Rusiyaya görə mi? Bu suala başlamamışdan qabaq çox kiçik qalxanvari vəzi haqqında məlumat vermək istəyirəm. Qalxanvari vəzi boynun ön aşağı hissəsində yerləşən, kəpənəyə bənzər, böyük yetişkilənlərdə çəkisi 20-25 qram olan çox kiçik bir orqandır. Amma bunun balaca şabalıq boyudur. Bəli. Balaca orqan olmağına baxmayaraq bu orqanın çox böyük funksiyası vardır. Yəni orqanizmin mübadilə proseslərində iştirak edən hormonlar ifraz edir. Ümumiyyətlə, qalxanvari vəzi mən öz təcrübəmdə, praktik təcrübəmdə ən çox sizin qeyd elədiyiniz kimi Şəki, Zaqatala, Qax, Balakən, Quba, Qusarın dağ rayonlarında daha çox bu əhalilər daha çox müraciət edir qalxanvari vəzi problemi ilə əlaqədar olaraq. Çünki burada endemik zonadır. Çünki burada torpaq və suyunda yodun çatışmamazlığı müşahidə olunur. Demək ki, qalxanvari vəzini işləmək üçün yoda ehtiyac var. Yoda ehtiyac var. Ümumiyyətlə, qalxanvari vəzi xəstəliklərinin yəni əmələ gəlmə risk qruplarından biri də mütləq şəkildə torpaqda və suda yodun çatışmamazlığına əlaqədar olaraq endemik zonalar. Müsahə xanım, bəs belə bir şey soruşum. İndi gəlin belə açıq danışaq da. İndi bu gün əvvəllər, məsələn, götürək ki, Qax, Şəki, Zaqatala, bunlar bir sudan və bir torpaqdan qidalanırdılar. Amma indi bilirsiniz, bu nəqliyyat sistemi ciddi inkişaf eləyib, insanlar bir-birinə qarışıb. Və bugün Zaqatalan yediyi falanca, nə bilim, yemək Bakıdan gəlir, nə bilim, Şəkidə ki, yeyilən ətin məsələn bir qismi Bərdədən gəlir, götürək ki də belə düşünsək. Yəni, hələ də mi bunu endemik zona kimi qəbul edir? Hələ də mi orada yod çatışmazlığı var insanlarda? Bəli, əslində var. Bir də bir şeyi də nəzərə almaq lazımdır ki, bu özü də elə bu dediyim risk qrupuna daxildir. Genetik amillər çox böyük rol oynayır. Yəni ki, qalxanvari vəz xəstəlikləri 6-cı xromosom vasitəsilə, yəni HLA sistemi vasitəsilə ötürülən bir xəstəlikdir. Yəni valideyndə qalxanvari vəzin bir xəstəliyi olan övladında digər bir adlı xəstəliyi mövcud ola bilir. Yəni genetik amil olduğuna görə yəni götürək ki, birində Hashimoto varsa, o birisində Bazidov çıxa bilər. Bazidov çıxa bilər. Yəni mənim praktikamda şəxsən olub. Ana Bazidov, qızında amma autoimmune tiroidit. Belə baxanda amma bunlar ikisi bir-birinə tamamilə zidd xəstəliklərdir. Bəli. Yəni o dərəcədə hətta bir də üçüncü risk qrupu da məsələn qadın cinsi olmağıdır. Anadan qıza ötürülmə daha çox görürük. Və yaxud xalada, anada varsa qız uşağında, nəvədə və s. mevlindən çıxır, yəni qız xətti ilə, qadın xətti ilə ötürülür. Həqiqətən belə Azərbaycan xüsusi bir yer tuturmu bu qalxana bənzər vəz xəstəliklərində? Dediyimiz endemik zonalarda ən çox biz Graves görürük və yaxud da ki, yod çatışmamazlığını görürük. Amma Bakı dairəsində, Bakı kəndlərində biz autoimmune tiroiditləri daha çox görürük. Çünki dəniz ətrafı, göl ətrafında yod artıqlığı daha çoxdur. Autoimmune tiroiditlərdə də biz bilirik ki, yod artıqlığı ilə gedən bir xəstəlikdir. Yod artıqlığından əlavə bir də Bakı kəndlərində və Bakı ətrafındakı zonada radioaktiv yodun konsentrasiyasının daha çox olması buna bağlı ola bilərmi? Bəli, bir onun ilə əlaqədar düyünləri çox görürük. Bir də Qəbələ tərəfdə biz ən çox düyünləri görürük.
Yani qəbələ tərəfdə hələ də o risk faktoru qalıb mı? Bəli. Hələ də o risk faktoru qalıb. Xüsusilə qızlarda ən çox müraciət sözün düz aybaş pozğunluğuna əlaqədar olaraq gəlirlər. Amma biz onlarda bir baxanda qalxan var vəzi düyünləri daha çox görürük. Sözün açıq ol Qəbələ tərəfdəki söhbət radiolokasiya stansiyasından gedir. Radiolokasiya stansiyası artıq neçə ildir ki işləmir. Radiolokasiya stansiyaları özündən çox yüksək şiddətdə mikrodalğalar buraxır. Bu yəni 2000-3000 kilometrə qədər məsafənin radiolokasiya eləmək üçün. Yəni hələ də onun təsirini biz orada hiss edirik yəni. Bəli, bəli. Yəni bəs bu təsir məsələn dünyanın digər yerlərində güclü radiolokatorlar olan yerdə də öz təsdiqini tapır mı görəsən? Yəqin ki, məncə. Çünki bu radiasiya məruz qalan zonalarda düyün yəni ki hələ də problem. Yaxşı, bəs götürək ki bax bu xüsusi bu demək bu keçmiş Sovetdə belə idi, Rusiyada da belədir. Bildiyim qədərilə digər ölkələrdə də belədir. Bu radioaktiv mərkəzlərə yaxın, məsələn atom elektrik stansiyaları yaxın olan əhaliyə pulsuz olaraq onlar yodomarin və ya kalium yodid verirlər. Görürsən bizim bu Bakı tərəfdə də bax bu cür kalium yodidi əlavə olaraq almaq, ətrafdakı radioaktiv yodu almamaq üçün bunun bir təsiri ola bilərmi? Əslində mən bunun tərəfdarı deyiləm. Kali yodunu almağın tərəfdarı deyiləm. Çünki amma çox populyardır. İnsanlar belə çox sevirlər. Bilirsiniz, Rusiyada atom tiroiditlər azdır. Bəlkə onlara yaxşı effekt verər. Amma dediyim kimi baxı ki ətrafında atom tiroidit çox olduğuna görə kali yodunu verməyin tərəfdarı deyiləm. Yaxşı, atom yodit bax tiroidit. Yəni bu necə bir xəstəlikdir? Yəni bu özünü necə göstərir? Düzdür, mən bunu bir həkim kimi bilirəm. Bizim qarşımıza da çıxır bu insanlar. Bu insanlar da çox vaxt əllərində bir dənə tabletlə gəlirlər, eltroksinlə, bununla da problemin həll olduğunu düşünürlər. Düzdür, fayda da görürlər, amma siz bax bunu necə izah edərdiniz insanlar? Məsələn, bəlkə bu xəstəlikdən əziyyət çəkən insanlar heç xəbərləri yoxdur. Bəli, ümumiyyətlə, atomi tiroidit nə deməkdir? Yəni, qalxanları vəziyyə qarşı anticisimlərin əmələ gəlməsidir. Belə insanların qanını yoxladıqda, yəni qalxanları vəziyyə hormonlarında dəyişikliklə yanaşı, biz antikörləri də görə bilirik. Antikörlərin yüksək olmasını görə bilirik. Hətta belə insanlar, yəni çoxusu gəlir, deyir ki, doktor zobum var, mən kali yodu, yəni məişətdə antiseptik məsələdən istifadə elədiyimiz kali yod məhlulunu açıb iynəyirəm və yaxud da ki, onun kletkasını eləyirəm boyun nahiyyəsinə və ya əksinə, qozun ara kəsməsini qoyuram spirtə və onu istifadə eləyirəm, əksinə bu mənə pis təsir edir. Bir yoxladıqda görür ki, antikorlar yüksəkdir, belə insanları qətiyyən, ümumiyyətlə, qalxanvari vəzi bir qrup xəstəliklər var ki, qətiyyən onlara nəinki bu cür istifadə etmək, hətta kaliyotdan istifadə etmək, hətta ona heç adi yodu içmək belə olmaz. Yəni, təmas etmək hətta olmaz. Bəli, heç təmas etmək olmaz. Qətiyyən olmaz, əks göstəricidir. Hətta tərkimdə yod olan məhsulları da azaldırıq. Atomi tiroiditlərdə. Bəs yaxşı, niyə orqanizm birdən-birə qalxıb da öz hüceyrəsinə qarşı belə agresiv münasibət bəsləsin? Bu, immun sistemin defektidir, onunla əlaqədar olaraq. Yəni, immun sistemi defekti baş verəndə özünə qarşı anticisimlər hazırlamaya başlayır. Çünki öz məhsulunu yad görür. Bəs yaxşı, bu otoimmun, yəni bu immun sistemin defektidirsə, bu immun sistemin defekti özünü başqa orqanlarda da göstərərmə? Məsələn, götürək ki, Hashimoto'su olan insanlarda, məsələn, götürək ki, reumatizmal artroid daha çox olur deyə, artrit daha çox olur deyə söyləyə bilərik mi? Bəli, mən praktikamda autoimmun tiroiditlərin ən çox asmalarla, reumatoid artritlərlə, və yaxud da ki, birinci tip diabetlərlə, çünki o özü də autoimmun xəstəlikdir. Yəni, çox görmüşəm. Yəni, hətta bu dərəcədə, bu çox maraqlıdır, mənim sözün açıq bunun haqqında məlumatım yox idi. Bir az belə fəlsəfi olaraq və ya məntiq olaraq gətirdim, bu sualı verdim. Yəni, çox maraqlıdır. Demək ki, bu insanlar əslində bir çox riskin altındadırlar. Bəs bunlar özləri necə göstərirlər, necə müraciət edirlərsə? Ümumiyyətlə, atomi tiroiditi biz 3 mərhələsi vardır, ancaq biz onu 2 mərhələsində daha yaxşı görə bilirik. Birinci mərhələsində tirotoksikoz mərhələsi dediyimiz özünü sanki zəhərli zob kimi göstərir. Yəni, zəhərli zobda olan əlamətlər olur, çünki qalxanları vəzi hormonları artıqlığı ilə müşahidə olur. Məsələn, necə olur ostada? Məsələn, əsmə, titrəmə, agresivlik, yəni belə insanlar çox əsəbi olurlar, istilik basma, tər basma olur, çox agresiv olurlar, yəni dalaşqan olurlar birinci mərhələdə. Sanki zəhərli zobun əlamətlərini oxşuyur. Ancaq qanı yoxladıqda, qanda baxdıqda, düzdür, qarmonların yüksəkliyini görürük. Ancaq antikorlar da yüksək olduğuna görə artıq biz fikirləşirik ki, atomini tiroiditdir. Həm də son zamanlar sintigrafiya metodu da bizə çox kömək edir atomini tiroiditlə zəhərli zobu fərqləndirməyə, əlbəttə ki, tif diagnostikasını aparmağa. Amma sözün açığı belə söyləyim. Yəni, məsələn, mənə də bəzən xəstələr gəlir, biz də
artık başka çaremiz kalmır. Yani gelir bedendeki şişliklerden şikayet edilir. Bunu da böyrek problemine bağlayır. Ona göre gelip biraz da bizim yanımıza çıkır. Hala problem ondadır ki Hashimoto tiroiditinde veya otoimmün tiroiditte insan tehdidi ayaklarında değil, ellerinde ve üzünde de olur. Bəli. Bizim insanlarımız istedirebilirler ki, üzde, xüsusilə göz kapaklarının altında şişliği olur mu, böyrək problemi. Gəlirlər bizim yanımıza. Mən onların təhlillərinə baxarken onlarda hiç antikor baxıldığını hiç görmedim. Yani bu necə olur ki, mesela bu kadar bizdə endokrinoloji böyle de nispeten artık popülerleşmiş bir sahədir. Ama hələ də belə məsələ yaşayır. Çatışmamazlıqlar var. Yəni autoimmün tiroiditin 3-cü mərhələsində siz dediyiniz şişkinlikləri biz görürük. Çünki bu mərhələdə qalxan varoloji hormonları çatışmır. Və çatışmadıqda siz dediyiniz kimi əl və ayaqların şişkinliyi, üz nahiyəsində, xüsusilə göz ətrafı nahiyədə şişkinliyi, bu insanlar pastoz olurlar. İş görmə qabiliyyətləri olmur, yorğun olurlar, iş görmək istəmirlər. Yuxudan qalxırlar sanki halsız olurlar, depressiv olurlar. Qəbizlik daha çox müşahidə olunur və qəbizlik şikayətində uzun müddət gastroenterologlarda yəni ki müalicə alırlar. Yalnız bir TSH verdikdə məlum olur ki bu insan hipotiroz imiş. Yəni autoimmün tiroiditin ağırlaşması olaraq hipotiroz, yəni qalxan varoloji çatışmazlığı meydana çıxır. Bir də ən çox ginekoloqlardan bizə gəlir bu xəstələr, çünki bunlar çox düşüklər yaşayırlar. Yəni qanında antikörlər yuxarıdırsa bu insanlar çox düşüklər yaşayırlar. Sonsuzluq şikayəti ilə illərlə müalicə alırlar. Aybaşı pozğunluqları, atonik qanaxmalar, qız uşaqlarında xüsusilə, həmin o dediyim endemik zonadan atonik qanaxmalarla gətirilən xəstələrimiz həddən artıq çoxdur. Bir, yəni ki, qalxanvari və əvəzici terapiyaya başlayan kimi qanaxma dayanır. Bəs bir də bu otoimmün tiroiditi ümumiyyətlə tamamilə müalicə eləmək mümkündür mü? Yox, bu ömürlük bir xəstəlikdir, amma xoş xəstəlik bir xəstəlikdir. Yəni heç vaxt... Ən azından bilirik ki, bu xəstəlik heç vaxt xərçəngə çevrilməyəcək, xoş xəstəlik gedişə malikdir. Sadəcə olaraq xəstə heç olmasa ildə bir dəfə, yəni onu əvəz edici terapiya tam oturandan sonra ildə bir dəfə müayinəsi yetərlidir. Ya bir siz, mən niyə görə bunu vurğuladım? Çünki bu insanlar əslində, necə ifadə edeyim, bədbəxt insanlardırlar. Yəni, niyə? Xoşbəxt ola bilmirlər. Ailələrində əlaqələri düzgün qura bilmirlər, övladların əlaqələri düzgün qura bilmirlər, işdə əlaqələri düzgün qura bilmirlər. Mənim izlədiyim budur yəni. Məsələn, baxırsan ki, bir insandır, dünyada hər şey var, ailəsi, uşaqları, bunu sevən əri, indən çox qadınlarda olur da. Amma bir şəkildə iş alınmır yəni. Bir dəfə hətta son bir xəstəmiz belə olanda məlum oldu ki, bunda tiroidit var. Birisi də gəlib getmişdi və mən ona yoldaşın yanında söyləndə ki, sən dərmanları düzgün almırsan. Həm özünü bədbəxt edirsən, həm də ki ailə bədbəxt edirsən. Demə kişi bir danışmağa başladı. Yəni mən başa düşdüm ki, yəni bu yanıqlıdır. Bax bu insanlar dərmanlarla özünü necə hiss edəcəklər? Nə şəkildə, nə qədər düzələ bilərlər və nə qədər şikayətləri qalacaq? Bəli. Autoimmün tiroidit ümumiyyətlə bu gün bizə protokollarla verilən, yəni bir dərman preparatının müalicəsidir, yəni əvəzedici terapiyadır. Düzgün korreksiya olunduqda dərmanın dozası, xəstələr özlərini çox yaxşı hiss edirlər. Yəni tamamilə normal hiss edirlər. Bəli, tamamilə normal hiss edirlər. Əgər amma əvəzedici terapiyanı almazlarsa, tutaq ki, xəstə deyir ki, mən nə qədər müalicə almalıyam? 6 ay 1 il içir, sonra dərmanı atır. Və bəzən 3 gün içir, 2 gün içmir. Bəli, onda uca, yəni, artıq onda əlamətlər başlayır. Depressiv haldır, şişkinliklərdir, qəbizlikdir, aybaşı pozğunluğunda başlayır. Bir də deyəsən bunun şikayətləri biraz belə yavaş-yavaş başlayır və yavaş-yavaş itir deyə. Bəli. Yəni bir müddət belə rus demiş, xaltur eləyəndə o dərəcədə hiss olunan olmur. Yəni yavaş-yavaş başlayır. Dediyim kimi tiratoksikozla başlayır, sonra eritroid mərhələyə gəlir. Yəni qalxan varoloji tam normal olaraq sanki xəstələr elə bilirlər ki, sağaldılar eritroid mərhələdə, amma elə deyil. Əslində bu onun bir neçə müddətdir sağalmış variant formasıdır. Bundan sonra isə başlayır qalxan varoloji çatışmamazlığı. Çünki bu xəstəliyin əvvəl-axır ağırlaşması qalxan varoloji çatışmamazlığına gətirib çıxardır. Yəni vəz sonuçta dağılmalıdır. Tamamilə dağılıb sıradan çıxacaq. Tamamilə dağılıb sıradan çıxacaq, amma tamamilə dağılmağını tezləşdirən səbəblər vardır. Bunlardan birincisi yod faktorudur. Yəni əlavə yod alınması. Əlavə yodu alınmasıdır. O dediyim məişət yoluna istifadə olunmasıdır. İkinci faktor stres faktorudur. Tərkibində yod olan məhsullar daha çox qəbuludur. Bir də həmişə mən xəstələrimə deyirəm, Xəzər biz bilirik ki, göldür. Burada çoxlu miqdarda duz vardır. Xəzər dənizinə girib, yəni üzüb də günəş vannası qəbul eləmək bu xəstəliyi daha da aqressivləşdirir. Bəs yaxşı, bunlar hovuza getsələr? Hovuzda olar. Hovuzda olar. Hovuzda olar, çünki hətta orada yod yoxdur. Bəli. Hətta bu dərəcədə bu işin belə detallar, yəni təfsilatı var. Xırdalıqları var. Xırdalıqları var. Bəli. Aha.
Hətta yəni dəniz məhsullarının qəbulu da bu işi aqressivləşdirir. Yəni balıq dəniz məhsullarının qəbulu da prosesi tezləşdirir. Biz bütün insanlara balıq yeməyə məsləhət görürük. Deyir, qırmızı ətdən kənar qaçır, balıq yeyə vəsəl falan. Amma bu xəstəlikdə məhdudiyyət qoyuruq. Heç yemin demirik, amma məhdudiyyət qoyuruq. Məhdudiyyət qoyursunuz. Amma bu Hashimoto tiroiditi əvvəllər Azərbaycanda çox bilinmirdi. Bəli. Mən 2003-2004-cü ildə Bakıya gəlmişəm və qətiyyən bilinmirdi. Yəni mən o vaxt yadıma gəlir ki, bir Tovuzlu xanıma bunu başa salmağa çalışırdım. Qadın axırdı, dedi ki, sən mən nə istəyirsən? Mən bu qədər həkimə getmişəm, heç kəs mənə bunu sözü deməyib. Mən dedim o vaxt qarasaç bir oğlan idim. Çox da belə sözümə inanmırdılar. Amma yaxşı ki, indi bu məsələ haqqında məlumatlar var. Amma Hashimoto tiroiditi bir şeyin bir uc nöqtəsidir. Amma insanlarımızın əksəriyyəti qalxana bənzər vəzifədə düyünlərdən şikayət edirlər. Bəli. Bu düyünlər necə olan bir şeydir? Bu hər kəs öz-özünü yoxlasınmı yəni belə? Bu dərəcədə ciddi bir şeydir mi bu? Ümumiyyətlə, onu deyim ki, düyünlər son zamanlar çox görürük düyünləri. Və sizə deyim ki, bu düyünlər çox, yəni ki, təsadüfi müayinələr nəticəsində çox vaxt aşkarlanır. Yəni, xəstə özündə düyün olduğunu bilmir və yaxud gəlib demir ki, doktor, məndə düyünüm var. Təsadüfən başqa bir orqanı, ultrasəs müayinə zamanı bir qalxanvari vəziyyət açıq qoyduqda baxırıq ki, düyün var imiş. Heç xəstənin özündə xəbəri yox imiş. Yəni, düyünlər o qədər şikayət verməyən bir patologiyadır əslində, qalxanvari vəzinin bir patologiyasıdır. Ümumiyyətlə, düyün nədir? Ultrasəs müayinə nəticəsində biz qalxanvari vəzinin özünün toxumasından seçilən qalxanvari vəzi törəmələridir, belə deyək. Bunların ölçüsü 1 mm-dən tutmuş, bir neçə santimetrə, hətta bir böyük paya boyda ola bilər. Bütün bir paya tuta bilər yəni? Tuta bilər, bəli. Yəni, belələri də görürük. Yəni, artıq böyüdükdə təbii ki, şikayətlər verir. Böyüdükdə, yəni, nəfəs borusunun tıxanması kimi, yemək borusunun tıxanması kimi şikayətlər verir. Bu şəkildə olur. Amma çox kiçik olduqda şikayətlər verməyə də bilər. Sadəcə olaraq, yəni düyünləri olan hər bir şəxsə mütləq endokrinoloq müayinəsində olmanı tövsiyə edərdim bir endokrinoloq kimi. Çünki bu düyünlər təbiətcə xoş xəstəli olmaya da bilər. Yəni, bəd xəstəli xarakterli də ola bilər. Ona görə də endokrinoloqun işi də ondan ibarətdir ki, həmin düyünün izləmək, yəni ən azı izləmək və bəd xəstəlidirsə onu müvafiq yerə yönətmək. Vaxtında yəni müalicə etmək. İndi bunu izləmək üçün nələrdən istifadə edəcəksiniz? Yəni, bu çox mu uzun çəkir, çox mu bahalı bir prosedurdur? Yox, çox bahalı bir prosedur deyil. Əslində, bir ultrasəs müayinəsi edirik. Tutaq ki, düyün aşkarlanıbsa, Avropanın bizə verdiyi protokollara əsasən, bu düyün ölçüsü 1 cm-dən yuxarıdırsa, təbiəti xoş olsa belə, biz onu mütləq incə iynə, aspirasyon biopsiyasını alırıq. Yəni, bunun üçün boğaza bir iynə... Bəli, nazik incə iynədən istifadə edərək biopsiya edirik. Yəni, çox ağırlı prosedur deyil? Yox, deyil. Çox ağırlı prosedur deyil. Hər hansı fəsad verir mi? Xeyr. Bəzən insanlar qorxur, bir qrup məsələcə xəstələr deyir ki, yox, doktor, bu birdən əl vurarsız, metastaz verər, yayılar. Tamamilə yanlış fikirdir. Tamamilə. Bütün Avropa ölkələrində bu diaqnozu qoyurlar incə iynə biopsiya ilə. Bundan sonra patohistoloji müayinədən nəticələrinə əsasən həmin düyünün təbiəti araşdırılır. Əgər xoş xəstəlidirsə, sadəcə olaraq onu müşahidə edirik. Hər 6 aydan bir xəstəni ultrasəs müayinəyə dəvət edirik. O qədər yayğın prosedurdur ki, mən belə söyləyeyim. Bugün Avropada deyil, Türkiyədə özünə hörmət edən balaca bir klinika gündə bundan 30-40 dənə edir. Bəli, bəli. Yəni, bu qədər çox sadə. Bəli, çox sadə bir prosedurdur. Bəs bunsuz keçinmək mümkündür mü? Yəni, başqa məsələn, indi bugün MRT, tomografiya, sintigrafiya, hətta Azərbaycanda artıq PET tomografiyası da var. Bunlarla diaqnoz qoymaq olmaz mı onun yerinə? Əslində, düyünün əgər TSH basqılanarsa, düyünün ölçüsü də böyükdürsə, biz sintigrafiya edib soyuq və isti düyün olduğunu araşdıra bilərik. Sadəcə soyuq düyün olduqda yenə də bunun tərkibini bilmək üçün mütləq biopsiya eləməliyik. Bəs soyuq düyün nə deməkdir? Yəni ki, yod udulmur. Həmin nahiyədə yod udulmur və bu daha şübhəli düyün hesab olunur və mütləq biopsiya olunmalıdır. Belə söyləyək də, siz bədənə radioaktiv yod yeridirsiniz. Bu təhlükəli bir şeydir, başdan söyləyeyim. Və bunu yodu da ən çox sevən orqan qalxan bənzər vəzi olduğu üçün başlayır bu yodu fəal olaraq sormağa. Demək, qalxana bənzər vəzi hüceyrələrinin yığışmasından asılı olaraq bəzi yerlərdə yod daha çox tutulur, bəzi yerlərdə yod daha az tutulur. Elə yerlər olur ki, ümumiyyətlə normativdən də az tutulur. Bunlara biz soyuq düyün deyirik. Bunların çünki xərçəng olma ehtimalı var. Ona görə şübhələndiyimiz düyünləri mütləq biopsiya almalıyıq. Əslində, bəzi xəstələr var ki, biopsiyadan qorxurlar, amma onlara başa salırıq ki, biopsiya olmağı sizin üçün yaxşıdır. Yəni, düyünün tərkibini bilmək sizin üçün yaxşıdır. Əgər xərçəng şübhəsi varsa, yəni onu qabaqcadan qarşısını almaq daha yaxşıdır. Qalxana bənzər vəzinin xərçənglərə belə çoxmu görülür? Xeyr.
deyərdim ki, qalxanvari vəzi xərçəngi çox az görünür. Ümumiyyəcə, xərçəng xəstəliklərinin artmağına baxmayaraq, qalxanvari vəzi xərçəngləri biz gördüyümüz düyünlərin içərisində 5% cəmi təşkil edir və qalxanvari vəzi xərçəngləri çox xoş xəstəlidir. Yəni, tutaq ki, xəstədə xərçəng aşkarlı edilsə... Bəd xəstəli olsa da özünü xoş aparır. Bəli, çox xoş aparır. Papilyarlar yəni. Papilyar, bəli, papilyar folikulyar xərçəng. Medulyar xərçəngi çox nadir müşahidə edirik. O da ailə anamnezində medulyar xərçəngi olan insanlarda. Ona görə də anaplastikləri var, Allah qorusun. Anaplastiklər Allah qorusun, yəni o az differensiyası olunmuşdur. Çox nadir gördüyümüz bir patologiyadır. Şəxsi praktikamda cəmi bir dəfə görmüşəm. Yəni çox nadir praktik, yəni gördüyümüz bir xəstəlikdir. Papilyar xərçəng də hətta 20 il yaşaya bilir bu insan. Heç xərçəng olduğundan bilmirmiş də. Ömrünün axırına yaxın başqa bir xəstəlikdən vəfat edəndə patanatomiyada papilyar xərçəng deyə diaqnoz qoyulur. Çox maraqlı bir şeydir. Qalxanaməzlər vəz xərçəkləri adətən erkən yaşda başlayır. 20 yaşa qədər düyün aşkar ediriksə, qalxanvari vəzi xərçənginə mütləq surətdə şübhələnib biopsiyaya götürürük. Bir 20 yaşa qədər, bir də 60 yaşdan yuxarı aşkar etdiyimiz düyünləri mütləq biopsiyaya alırıq. Çünki daha artıq orada soyuqdur, istidir, balacadır, böyükdür, ətrafı yaxşı kapsulludur, kapsullu deyil, baxmırsınız yəni. Baxmırıq, mütləq biopsiya alırıq. Yəni 20 yaşına qədər cavanlarda, gənclərdə, hətta uşaqlarda qalxana bənzər vəzdə xərçəng ola bilər. Bəli, çünki uşaqlarda düyünün olması biraz şübhə doğurur. Ona görə mütləq 20 yaşa qədər, yəni risk faktorlarından biridir xərçəng. Bəs yaxşı, kimlər gedib bax yoxlasın? Məsələn 17-18 yaşında bir insandır. Bu kimlər gedib yoxlasın? Hansı insanlar məsələn indi bu adam baxır öz-özünə, hər hansı bir düyün aşkar eləmir. İndi sizlərin də burdan eşitdi. Bax bunların hamısı mı getsin həkimə yoxsa bir qismi mi getsin yoxlanmağa? Ümumiyyətlə, ailə anamnezində qalxanvari vəzi xəstəliklər olanlar. Yəni, istəyir tiroidit olanlar, istəyir... Fərqi yoxdur. Graves olanlar, yəni zəhərli zob olanlar, istəyir düyün olanlar. Xüsusilə ailəsində qalxanvari vəzi xərçəngindən dünyasını dəyişmiş insanlar risk faktorudur. Onlar mütləq ildə bir dəfə ultrasəs müayinədən keçməlidir. Hətta istənilən yaşda. İstənilən yaşda, bəli. İstənilən yaşda. Mütləq onu gedib baxmalıdırlar. Çox maraqlıdır. Amma onu da söyləyim ki, qalxanaməzər vəzi xəstəlikləri nə qədər, hətta xərçəkləri biraz da agresiv də ola bilər. Onların müalicəsi əslində o qədər çətin deyil. Çətin deyil. Çox müalicə yatımlı bir prosesdir. Bəzən bir dəmə kapsulayla müalicə edilir. Bəli, əməliyyata alınır. Ondan sonra radioaktiv yod, hansı ki görünməyən hüceyrləri məhv eləmək üçün və bununla da xəstə tam sağlamış ola bilir. Hər hansı bir kimyoterapiya, şüaya və s. falan ehtiyac qalmır. O cəhətdən bəli, o cəhətdən çox maraqlı bir xəstəlikdir. Mən bəzən hətta zarafatla söyləyirdim ki, qalxana bənzər vəz xərçəngi diş ağrısından daha təhlükəsizdir. Bəzən həqiqətən elə olur, amma sözlərimizə baxmayaraq yenə də bu işi ciddi almaq lazımdır. Bəs amma bu düyünlərin bəziləri bilirsiniz, konqlomerat şəklində olur, çox böyüyür. Baxırsan ki, hormonal olaraq heç bir problem yaratmır. Bu insanlar neyinəsinlər? Bu insanların dərmanla müalicəsi var mı? Bəli, ümumiyyətlə düyünlər, onu deyim sizə ki, çox vaxt qalxanvari vəzi hormonları yoxlayırıq, kimdəki düyün aşkar eləyirik, normal olur. Pasiyent özü deyir ki, doktor, görürsünüz, mənim qarmonlarım normaldır, demək ki, qorxusu yoxdur. Amma bu o demək deyil. Yəni, bu bizə hər şey, qarmonların normal olması hər şey əladır demək deyildir. Düyünlər mütləq müşahidə altına alınmalıdır. 1 cm qədər olan düyünlər, yəni 10 mm qədər olan düyünlər kənarlarının halosudur, konturlarıdır və qan dövranı baxılmalıdır, mərkəzi və periferik qan dövranına. Bundan sonra dəqiqləşdirir ki, bu düyün biopsiyaya gedəcək yoxsa yox. Yəni, şübhəli olan düyünlər, qeyd elədiyim kimi, biopsiyaya alınır, amma şübhəsi olmayan düyünlər isə hər 6 aydan bir baxılır. Əgər 6 aydan bir baxılarsa, ölçülərində problem olmazsa, yenə də müşahidə altında ömürlərin axına kimi yaşayarlar. Bu maraqlı mövzunu reklamlardan sonra davam edəcəyik. Sizi dəriyə qulluq və müdafiə üzrə mütəxəssiz olan marka Bora Plus-la tanış etmək istəyirəm. Bora Plus-un bütün dəri növləri üçün nəzərdə tutulan bir neçə çeşiddə və istiqamətdə dəriyə qulluq vasitələri mövcuddur. İlk olaraq sizə Bora Plus-un antiseptik kremini təqdim etmək istərdim. Bora Plus antiseptik kremi Azərbaycanda olduqca məşhur dəriyə qulluq vasitəsi olduğundan artıq satışda onun saxta formasına da rast gələ bilərsiniz. Biz sizə saxta məhsullardan qaçmağınızı məsləhət görürük. Orijinal Bora Plus antiseptik kremi əvəzsiz universal vasitə kimi güclü antibakterial, antimikrob və anti-iltihab təsirinə malikdir.
Bora Plus kremi cızıq, çat, səpki, sızanaq, hətta yanıq da daxil olmaqla dəridə olan bütün səthi zədələri bərpa etmək gücünə malikdir. Bora Plus kreminin dərimiz üçün xeyri bununla bitmir. Xanımlarda epilyasiyadan sonra səpkilər əmələ gələ bilər ki, bu da onlarda kompleksə səbəb olur. Məhz Bora Plus kremi bu səpkiləri aradan qaldırmaq gücünə malikdir. Bora Plus kremi dəridəki akne və xoraları aradan qaldırır, dəridəki metabolik prosesləri yaxşılaşdırır, pil vəzlərinin ifrazını tənzimləyir. O, üzün və əllərin dərisini təmizləyir, qıcıqlanmış dərini sakitləşdirir, onu canlandırır, dərinin quruluşunu yaxşılaşdırır və nəticədə dəri daha cavan və elastik olur. Kişilər Bora Plus kremindən təraşdan sonra dərini sakitləşdirmək üçün istifadə edə bilərlər. Dəyərli tamaşaçılar, orijinal Bora Plus aldığınıza əmin olmaq üçün qapağın ləçəkli olmasına diqqət yetirin. Digər tublar, yəni ləçəksiz olanlar orijinal deyil, saxta hesab olunur. Sizə saxta məhsullardan uzaq durmaq məsləhət görürük. Saxta məhsullar dərinizdə müxtəlif xəstəliklərin yaranmasına səbəb ola bilər. Bütün Bora Plus məhsullarını şəhərimizin aptek və marketlərindən əldə edə bilərsiniz. Verilişin sponsoru Bora Plus kremləri. Sağlam dəri. Verilişin sponsoru Bora Plus kremləri. Sağlam dəri. Xoş gördük təkrar, əziz tamaşaçılar. Bizim həkim Vasif İsmail ilə davam edir. Mövzumuz bugün qalxanvari vəz xəstəlikləridir və qonağımız StarLab Tibb Mərkəzindən Dr. Vüsalə xanımdır. Biz Dr. Vüsalə xanımla indi düyünlərdən danışırdıq. Mən nə qədər üstünə basa-basa vurğulasam da ki, bəs bu düyünlərin dərmanla müalicəsi varmı? Görürüm, Vüsalə xanım heç bir söz demir. Yəni, başa düşdüyüm qədərlə bu düyünlərin dərmanla müalicəsi yoxdur. Bəs yaxşı, bu insanlar dərmanla müalicə ola bilmirlərsə, indi bilir ki, dərman alternativi əməliyyatdır. Nə vaxt əməliyyata getsinlər? Kimlər əməliyyata getirirsiniz? Onu qeyd edeyim, Vasif doktor. Bunu mütləq şəkildə qeyd eləmək istəyirəm. Bəzən insanlar, məndə düyün var idi, heç yəni müalicə vasitəsilə getdi deyirlər. Bu düyün aldadır bizi. Yalançı düyünlər ola bilər. Yəni ultrasəs mütəxəssisi əgər çox savadlıdırsa, bunun autoimmün tiroidit mənşəli olduğunu və yalançı düyünlər olduğunu qeyd edir. Və əlbəttə ki, bunlar da müalicə fonunda tamamilə keçib gedir bu düyünlər. Onu ümumiyyətlə, qeyd edeyim. Mən özüm onkologiya həkimi olduğum üçün belə bir şey söyləyəm. Baş boyun cərrahiyyəsində gördüyümüz hər hansı xərçəngə oxşayan leziyona biz 2 həftə vaxt veririk. Onlara 2 həftə antibiotik veririk. Məsələn, belə söyləyəm də, Avropada siz hər hansı bir insana ciddi bir səbəb olmadan antibiotik verə bilməzsiniz. Amma götürək ki, siz baş boyun sahəsinə baxırsınız və məsələn, bir yerdə yara gördünüz, düyün gördünüz. Ona siz rahatlıqla 2 həftə antibiotik verə bilərsiniz. Əgər o 2 həftəyə balacalaşdı və ya ortadan qalxdısa, demək ki, bu iltihabi bir hadisə imiş. Demək, qalxana bənzər vəziyyətdə bu aid imiş. Bəli, bəli. Yəni, deməyim odur ki, əgər bu həqiqi düyündürsə, yəni düyünlər özləri mənşəyinə görə kista maye tərkibli düyünlər ola bilər, solid tərkibli, yəni toxuma komponentli düyünlər ola bilər, bir də qarışıq düyünlər ola bilər. Bizim ən çox qorxduğumuz solid düyünlərdir və tək düyünün olmasıdır. Yəni, bu özü də... Solid, yəni pendir kimi isə dolu olan. Bərk, bərk olub, yəni tək düyün olmasıdır. Amma şey də, kistoz düyünlərdə... Kistoz düyünlər xoşxəstəli olur adətən. Xoşxəstəli, onlar da amma bərk ola bilərlər. Bəli, onlar da bərk tədricən, yəni bərkləşməyə doğru gedə bilərlər. Və bərk düyün olub da digər ətraf toxumlarla möhkəm bitişməsi və üzərində kalsi çöküntülərinin toplanması, kalsifikatlaşması... Daşlaşması yəni və ya duzlaşması. Bəli, daşlaşması bu bizə, yəni xoş olmayan, yəni onun xarakterində biraz təbiətində bədxasil olmaqdır. Ya söz deyim, açıqçası mənim bir-iki dənə tanışda da qalxana bənzər vəz xərçəngi çıxmışdı. Mən nə düşünürəm, bunların hamısında kistik lezyon var idi. Yəni, ona görə iri kistaları hətta biz bir biopsiyaya götürürük, lazım olsa onun aspirasiyası da edilir. Bir də onu da xatırladım ki, insanlarımız əgər qalxana bənzər vəz xərçəngi olarsa, hər hansı bir şikayətlər olacağını heç düşünməsinlər, heç bir şikayət vermir. Mən bir tək bir adamda 37.3-37.4 hərarət qalxdığını görmüşdüm. Bəs, Müsarə xanım, amma hər düyün bu şəkildə rahat aparmır özünü. Düyünlərin əksəriyyəti artıq qalxana bənzər vəz hormonları ifraz edir. Sözünü istifadə eləsəm, haqlı çıxaram mı?
Bəzən belə düğünlər də olur. Yəni ki, bəzən təqribən nə qədər olur bütün düğünlərin? Çox az. Çox az faizi, yəni qalxanları vəzi hormonları ifraz edir ki, yəni praktikada çox az görürük bunu. Yəni belə düğünlərdə müşahidə altına alırıq, amma əgər hormonlarda dəyişiklik varsa təbii ki müalicə aparırıq. Yəni düğün varsa heç müalicə aparmırıq sözü yoxdur. Yəni hormonlarda əgər dəyişiklik varsa mütləq müalicəyə götürülür belə xəstə və dediyim kimi sintigrafiya göndərilir. Soyuq isti düğünlər aşkar olunur və bundan sonra müalicə edilir təbii. Deyəsən özünə hormon ifraz edəndə daha çox isti düğün olur. Bəli. Bəs onları nə ilə müalicə edirsiniz? Bunların dərmanları nə qədər effektivdir, nə qədər bahalıdır? Bahalı dərmanlar deyil. Ümumiyyətlə, qalxanvari vəzi müalicəsinin dərmanları bahalı deyillər. Yəni, istəyir antisteroid dərmanlar olsun, istəyir əvəzici hormonal terapiya olsun, bunların heç biri bahalı müalicə deyildir. Sadəcə olaraq, xəstə həkiminə inanmalıdır birinci növbədə. İkinci vaxtaşırı müayənəyə gəlməlidir. Deyilən müayənələri, yəni ultrasəs müayənə olsun, hormonal müayənə olsun, vaxtı-vaxtında etməlidir. Və düzgün şəkildə, sxema ilə düzgün şəkildə vaxtı-vaxtında dərmanla içməlidir. Yəni, hipertiroidi olan insanlar mütləq əməliyyətə getmək şərti yoxdur mu? Hipertiroidin müalicəsi hal-hazırda Avropa protokollarına görə 3 yolla aparılır. Birinci müalicə antisteroid preparatlarla olan müalicə üsuludur. Yəni, dərman verməklə 1 il 8 aydan çox dərman vermirik əlbəttə ki. Çünki artıq içilmiş dərman qanın formalı elementlərinə təsir göstərə bilər və qaraciyərə hepatotoksik təsir göstərə bilər. Amma o sənim kimi praktikada çox görməmişəm onu. Yəni ki, uzun müddət istifadəsi. Uzun müddət dərman istifadəsi. Praktikamda mən gördüyümə görə... Siz endokrinoloqsunuz. Bəli. Ona görə, ümumiyyətlə, hal-hazırda Avropada, sözün düzün deyim, ən çox istifadə olunan metod, zəhərli zobun müalicəsində ən çox istifadə olunan radioaktiv yoddur. Radioaktiv yoddan biz daha asan, daha ucuz və qansız yolla bu problemdən, yəni azad ola bilirik çox tezliklə. Sadəcə radioaktiv yodda bizim qarşımızı kəsən bir dənə qadının hamiləliyi planlaşdırılması və yaxud hamiləlik dövründə olması və yaxud süd verməsidir. Qalan bütün digər hallarda radioaktiv yod daha asaddır, daha ucuz metoddur. Dediyim kimi, qansız bir metoddur. Bundan bir həb verməklə, qalxanvar vəzi hüceyrlərini öldürməklə, yəni sonra belə insanlar ömrlərinin axırına kimi əvəz edici hormon terapiyası alırlar. Amma Müsarə xanım, belə bir şey sözünüzü kəsirəm. İndi, bax, bu antitiroid dərmanlarla 6 aya, 8 aya artıq tamamilə ötiroid vəziyyəti gələcək olan bir xanımı niyə biz kapsulla hipotiroid vəziyyəti gətiririk ki, yəni ömür boyu dərman içmək vəziyyəti? Çünki bu antitiroid dərmanlar bizə 100% qaranti vermir ki, o hüceyrlər öləcək. Ona görə də biz əvvəlcədən xəstəyə deyirik ki, bax, 3 versiyanı qoyuruq, deyirik ki, bax, bu ola bilər. Hansını seçirsən? Xəstə tutaq ki, dərman müalicəsi seçirsən, mütləq ona deyirik ki, dərman müalicəsi 100% deyil. Yəni, sənin sağalma şansın 30%-dir. Təbii ki, xəstə 95% olan müalicəni seçəcəkdir, hansı ki, radioaktiv yoddan onu müalicə eləyə bilirik. Amma 30% sağalma ehtimalı var. Üstəlik, antitiroid preparatlarının ziyanı vardır. Yəni, dediyim kimi, qaraciyər hüceyrlərinə, qanın formal elementlərinin dəyişməsinə, həm də yenidən residiv verə bilər. Yenidən residiv verərsə, artıq bizim yeganə müalicəmiz qalır radioaktiv yoda. Bəs kimlərə əməliyyata göndərsiniz? Hansı xəstə ki, özü imtina edir radioaktiv yoddan, belə xəstələrimiz çoxdur. Yəni, Avropada radioaktiv yod istifadə olmağına baxmayaraq, Azərbaycanda hələ biz insanları başa sala bilmirik ki, radioaktiv yodun sizə ziyanı olmayacaq. Çünki biz radioaktiv yod aldığı müddətdə deyirik ki, övladlarınızdan uzaq olun, heyvandan uzaq olun, bitkilərdən uzaq olun 10 gün. Bir haradasa bir həftə 10 gün uzaq olun. Bu söz düşündürür olaraq ki, bu şuadır, mən digər orqanlar şualanar və s. çox qorxurlar. Hələ də biz onları göndərə bilmirik. Əməliyyata gedənlərimiz daha çoxdur. Halbuki Avropada əksinədir. Bu bir. İkincisi, radioaktiv yod əks göstəriş olan insanlar, qeyd elədiyim ki, hamilə süd vermiş insanlar və hamiləlik planlaşdıran insanlar. Bir də ümumiyyətlə, qalxanvari vəzi düğünü də olan, yanaşı toksik proseslə yanaşı düğünlər də olan və bunlar da kanserə, yəni xərçəngə şübhəli olan insanlardır ki, bunlar. Bir də düğünün ölçüsü çox böyük olub da nəfəs borusunu, yemək borusunu sıxarsa və kosmetik cəhətdən, yəni bir problem yaradarsa, təbii ki, birbaşa cərrahə əməliyyatı gedirlər belə xəstələr. Amma cərrahə əməliyyatı o qədər asan deyil. Onun da müəyyən belə fəsadları var. Kifayət edir, ciddi əllərdə olmalıdır. Radioaktiv yol müalicəsi Azərbaycanda var. Bunu Milli Onkologiya Mərkəzi aparır. Bəli, Milli Onkologiya Mərkəzi aparır. Kifayət qədər başarılıdır. Mən onların işini həmişə izləyirəm. Müsarə xanım, amma mən də bir bazı mövzudan kənara çıxacam. Nəyə görə? Çünki siz
endokrinoloqsuz əslində. Siz sadəcə qalxana nəzər bəz müalicə etmirsiniz. Şəkər xəstəlinin vəziyyəti Azərbaycanda necədir? Baxın, biz, mən şəxsən öz praktikamdan danışıram, hər gün şəkər xəstəsi görürəm. Bəli. Bu niyə belədir? Son zamanlar nəinki Azərbaycanda, bütün dünyada şəkər xəstəliyi çox geniş yayılmışdır. Bugün dünyada 415 milyon insan şəkərli diabetdən əziyyət çəkir. Hələ bu qeydiyyatda keçən xəstələrdir. Qeydiyyatdan keçməyən xəstələr isə, yəni ağırlaşma ilə gəlib də şəkər olduğunu bilməyən insanlar 193 milyon insan. Təsəvvür edin, bu dərəcədə böyük bir rəqəm. Bugün Azərbaycanda 200 mindən artıq insan şəkərli diabetdən əziyyət çəkir. Hələ bu qeydiyyatda olan xəstələrdir. Gördüyümüz kimi çox kifayət qədər böyük bir rəqəmdir. Bu xəstəliyin artmasına səbəb son zamanlar ən çox qidalanma rejimimizin pis olması, yəni fast food qidaların, yəni ki bu cür qidaların daha çox istifadə olunması, ayaqüstü qidaların daha çox istifadə olunması. Məsələn, nələrə aid edirsiniz ayaqüstü qidalara? Bu, yəni dükanda satılan hər bir, yəni dönər bağlı, dönər olsun, hamburger olsun, qeyri-dietik içkilər olsun, isti çaylar olsun. Qeyri-dietik içkilər məsələn bunlar kolalardır. Bəli, kola, fanta olsun, isti çaylar olsun. Yəni bunlar hamısı Türklər deyir abur-cubur yeməklər hamısı, yəni bunlar hamısı daxildir. Xüsusilə analar uşaqlarını məcbur eləyirlər, yəni bunları da alıb verirlər uşaqlarına. Yəni bu qətiyyən yol verilməzdir. Bunlar hamısı gələcəkdə yəni piylənmə, metabolik sindrom və nəticədə şəkərli diabetin yaranmasına gətirir. Zaten deyəsən metabolik sindromla şəkər bunlar artıq yavaş-yavaş birləşir. Birləşir, bəli. Hətta bir xəstəlik olacaq deyəsən yaxınlarda. Bəli, bəli. Artıq yəni çox artmışdır. İkinci növbədə passiv həyat tərzi keçirməyimizdir. Yəni aktiv həyat tərzi keçirtmirik. Hərəkət etmirik, gəzmirik, idmanla məşğul olmuruq. Yəni bu səbəbdən. Üçüncü növbədə stres faktorları. Stres faktorları, yəni ki, psixi faktorlar, daha çox əsəbləşməyimiz, yəni bu cür. Bir də əlbəttə ki, endokrinoloji xəstəliklərin içərisində əsas faktor genetik faktordur. Bütün xəstəliklərdə genetik faktor olur. Yəni şəkərli diabetdə birinci dərəcəli qohumlarında şəkərli diabetin olması artıq bu risk faktorudur. Bəs şəkərli diabet demək bizim bu dəqiqə dəyişən əslində tarixən İki dənə faktordur. Bir, qida rejimimiz dəyişib, iki də hərəkət rejimimiz dəyişib. Demək ki, yəni bunlar bu dərəcədə bu xəstəliyi artırırlar. Artırırlar, bəli, kifayət qədər. Yəni dünyada da bizdə də çox geniş yayılmış bir xəstəlikdir. Qeyd elədiyim kimi, heç şəkəri olmayıb da, şəkərini bilməyib də ağlaşmalarla gələn xəstələrimiz çoxdur. Xüsusilə ayaq yaraları ilə gələn, körlüklə gələn, böyrək çaşmamazlığı ilə gələn. Böyrək çaşmamazlığı çox gəlir. Bəli, kifayət qədər vardır. Əlbəttə ki, bu bizim yaralı yerimizdir, sözün düzü. Bəs, Müsarə xanım, siz şəkərli diabetin müalicəsi üçün hansı xidmətlər verirsiniz? Bax, məsələn, necə bir sistem qurmuşsunuz? Ümumiyyətlə, şəkərli diabetin müalicəsi bir-biri ilə bağlı üç sütunda aparılır. Birinci növbədə mütləq pəhriz. Yəni, hər bir şəkərli diabet xəstəsi... Yəni, ac qalsınlar? Yox, yox. Pəhriz deyəndə Azərbaycanda ac qalmaq yada düşür, amma əslində belə deyildir. Yəni, biz xəstələrə başa salırıq ki, qənd və tərkibində şəkər dozu olan məhsullar yemirik. Hər şeyi yiyə bilərik. Yəni, meyvə tərəvəz yiyə bilərik bol miqdarda. Hətta üzüm də. Üzüm də yiyə bilərik. Yəni, Avropanın bizə verdiyi qaydaya görə 12-13 ədəd gilə üzüm gün ərzində yiyə bilərik. Mən ildə 13-13 gilə ancaq yiyirəm. Bu bizim şəkərimizi qaldırmaz. Çünki məhsullar necə istifadə olunmalıdır? Az-az tez-tez, yəni 3 ana yemək olmaqla, 6 dəfə demək olar, az-az tez-tez qidalanmaqla. Amma tutaq ki, bir dəfə çox yediyimiz qidanı 6 yerə böyülüb, az-az əgər yeyərsə, bu daha yaxşı faydalıdır. Çünki mədəaltı vəzi hormon ifrazını çatdıracaqdır. Yəni, insulin hormonu ifrazını çatdıracaqdır ki, bu da bizim qanda şəkərimizin normaya düşməyinə səbəb olacaqdır. Bu bir. İkincisi, aktiv həyat tərzi keçirməyə xəstələr təklif edirik. Yəni, gün ərzində 30-45 dəqiqə gəzən insan həm şəkəri normaya düşər, həm təzyiqi normaya düşər. Yəni, gələcəkdə ürək-damar sisteminin inkişaf etməsinin qarşısını alarıq. Həm periferik qan dövranı yaxşılaşlar. Çünki şəkərli diabet xəstələri həmişə ayaqlarının soyunmasından, üşüməyindən şikayət edirlər. Gəzərkən... 24 saat heç istəyirəmlər. Bəli, gəzərkən yəni istərsəmiz qan dövranı yaxşılaşır. Həm xəstə özünü gümrah hiss eləyər, özünə inamı artar. Üçüncü növbədə də dərman və insulin terapiyası əlbəttə ki, izah olunur. Xüsusilə bizdə bildiyiniz kimi diabet məktəbi vardır ki, burada insulin terapiyası haqqında danışırıq. Çünki... Siz təkcə bunlara insulin təyin eləmişsiniz, həm də bu insanları istəyir sizi xəstəniz olsun, istəyir olmasın, çağırırsınız və onlara təlim keçirsiniz. Təlim keçirik, bəli. Starlab Team mərkəzində. Çox üzr istəyirəm, biraz belə
reklam kimi çıxacaq və ya şey kimi çıxacaq. Bu təlim ödənişlidir mi? Ödənişsizdir. Xeyr, ödənişsizdir. Tamam. Ödənişsizdir. Bəli, ödənişsizdir. Yəni sizin xəstəniz olmağa şərt deyil yani. Şərt deyil, bəli. Bakı şəhərində və Azərbaycan bölgələrində yaşayan, qeydiyyatda olan və olmayan hər bir şəkərli diabet xəstəsi təlimdə iştirak eləyir və təlimdə iştirak etmək ödənişsizdir və həmin gün endokrinol konsultasiyası və qanda şəkərinin ölçülməsi pulsuz olaraq həyata keçirilir. Bunun üçün hara müraciət eləsinlər? Hər ayın 6-sı Starlab tibb mərkəzinə saat 11-də bizim təlimimiz başlayır. Və təlimin mövzusu xəstələrin, pasientlərin özləri tərəfindən seçilir. Bir daha təkrarlayaq. Hər ayın 6-sı. Hər ayın 6-sı Starlab tibb mərkəzinin. Saat 11-də gündüz. 11-də konfrans salonunda. Harda yerləşir? Hansı metroya yaxındır? Memaracan metrosuna. Memaracan metrosuna yaxındır. Aha. Yəni istənilən istəyir şəkər xəstəsi olsun, istəyir olmasın, istəyir Azərbaycanlı olsun, istəyir olmasın, istəyir vətəndaşdır. Hardan olsa olmanın asılı olmayaraq, yəni təlim keçirilir və təlim keçirilərkən xəstələr mövzuları özləri seçirlər. Hansı mövzunu eşitmək istəyirlərsə, tutaq ki, bir dəfə olur çörək vahidlərinin hesablanması. Usulda birinci tiplərdəki hansı ki biz insulin vurmaq üçün çörək vahidlərini izah edirik pasientlərimizə və yaxud bir dəfə mövzu olur insulin fobiyalı olan xəstələrimiz üçün insulindən hansı ki xəstələrimiz qorxurlar, insulin vurmaq istəmirlər. Bəli, çoxdur. Onlara izah olunur ki, insulin bizim təbii hormonumuzdur və heç bir ziyanı olmaz. Xüsusilə son zamanlar insulin çox balaca iynə, ucluğu iynələr vasitəsilə, yəni qələmlər vasitəsilə vurulur, 4-5 mm-dir cəmi. Yəni bu heç incitmir də insanı. Və heç bir ziyanı da yoxdur. Düzgün vaxtında vurulan insulin əlbəttə ki, şəkərli diabetin bir çox ağırlaşmalarının qarşısını alır. Ağırlaşmaların qarşısını almaq təbii ki, əlilliyin qarşısını alır. Bu isə ömrü uzadır. Yaxşı, bu insanlar şəkər xəstəliyi ilə neçə il yaşaya bilərlər? Necə, sualınızı başa düşürəm. Şəkər xəstəliyi ilə insanlar neçə il yaşaya bilərlər? Əgər qanda şəkər normal korreksiya olunarsa, ağırlaşmalar yaranmazsa, inandırıram siz sağlam insanlardan da çox yaşayar. Yəni, mən bildiyim qədərlə 90 il yaşayan şəkər xəstəsi var. Çoxdur. Yəni, şəkər xəstəliyi ilə 90 il yaşayan. Mənim özümün praktikamda 90 yaşında olub da 5 yaşından şəkərli diabet xəstəsi var. Sizin hətta Azərbaycanda? Bəli, bəli. 5 yaşından şəkərli diabetdir, birinci tipdir, 90 yaşı var. Bəs bunun üçün neyin yer, məsələn, bax, tip 1 diabetlər? Onlar dərsən insulindən asılıdırlar və... İnsulindən asılıdırlar, yalnız onların müalicəsi insulin terapiyadır. Təbii ki, fiziki aktivlik, qidalanma rejimi öz yerində, amma yəni dərman müalicəsi almır bu insanlar. Yaxşı, bəs bax, bu 90 yaşındadır, 5 yaşından insulin terapiyası alır. Bu insan evlənib, uşaq sahib olub, gözəl ailəsi var. Hətta idmançıdır. İdmançıdır hətta. Adını çəkməyəcəm. Sadəcə olaraq bu insan düz şəkərli... Yəni, bu Azərbaycanda olur. Bəli, şəkərini normal korreksiya edir, qidalanma rejimini bilir, çox ağıllı insandır. Yəni, sizə deyəm ki, məndən çox bilir. Yəni, o pəhriz qaydalarını, qidalanma rejimini çox gözəl bilir. Lazım olanda bizim pasientlərimizə də izah edir. Yaxşı, Müsahə xanım, son olaraq sizə bir dənə sual soracağım. Bizə insanlar gəlirlər, şikayət edirlər ki, bir, Azərbaycanda endokrinolog yoxdur. Bu sözü niyə deyirlər? Çünki mən onların adətən şəkər analizlərinə, təhlillərinə baxıram və baxıram ki, çox az insanda şəkər təhlilləri, özdə ki, aclıq qan şəkəri yox, hemoglobin A1C-yə baxmaq lazımdır. Yəni, 7-nin altında çox az insanda görürəm, çoxu 7-nin üstündədir. Bunu deyək ki, birinci Azərbaycanda endokrinolog yoxdur, ikincisi belə bir şey edirlər ki, bu indi bir xəstəlikdir, indi neyini, bunu kim aşağı sala bilir ki? Yəni, şəkərini aşağıya sala bilməyən xəstələrin olması mümkündür mü? İnandırıram sizə ki, diabet məktəbinə gələn artıq biz bir ildir fəaliyyət göstərir. Diabet məktəbi adlı təlimə gələn insanların qlikogemoqlobini 7,5-in altındadır. Çünki təlimə gələn insanlar qidalanma rejimini bilir, idmanla fəaliyyətini bilir, nəyi yiyib, nəyi yeməyəcəyini bilir. Yəni, bir insanın xəstəliyi haqqında informativ olmağı çox yaxşıdır. Bu xəstəliklə mübarizə deməkdir. Şəkərli diabet xəstəsi çox informativ olmalıdır öz xəstəliyi haqqında. Çünki bu ağırlaşmalar verən bir xəstəlikdir. Hamı bilir ki, bu ağırlaşmalar verən xəstəlikdir. Yəni, qanda şəkərin yüksək olması... Yəni, ağırlaşma verməmək əslində mümkün deyil. Mümkün deyil. Yəni, şəkəri nəzarət eləməzsən? Bəli. Amma şəkəri kontrolda saxlayarsa, tənzim edərsə, təbii ki, ağırlaşmalar yaranmaz. Və təlimlənən insan, yəni bilən ki, öz xəstəliyi haqqında məlumatı olan insanlar şəkərləri normada saxlaya bilirlər. Mən belə bir fakt əlavə edeyim ki, şəkər xəstəliyinin xərçənglə direkt əlaqəsi vardır. Hətta bugün xərçəngin mikrobiologiyasında bir fakt aşkara çıxarılıb. Xərçəng haqqında 2 dənə fakt indiyənə qədər təsdiq olunub və çox ciddidir. Bunlardan birisi odur ki, xərçəng xəstəliyi genetik xəstəlikdir. Genetik o demək deyil ki, ailədə bir-birinə keçir, təkcə o şey eləmir. Genetikası pozulmuş, mutasiya uğramış hüceyrələr tərəfindən başlanılır. Daha doğrusu, bir hüceyrə tərəfindən başlanılır. Bu bir faktdır və bu ispat olunub. İkinci ispat olunan fakt odur ki, şəkər xəstəliyi ilə, daha doğrusu, qandakı şəkərin səviyyəsi ilə xərçəng arasında əlaqə vardır. Bu, üstünə basaq ispat olunub ki, qandakı şəkəri
115'in üzerinde olan insanlarda xərçəng xəstəliyi doğrudur. Bəli, daha çox olur. Hətta bəzi xərçənglər, məsələn, ən qorxulu xərçənglər diaqnozu çətin olan, məsələn, mədaltı vəz xərçəngi bu insanlarda qat-qat çox olur. Qaraciyyə xərçəngi bu insanlarda qat-qat daha çox olur. Hansı ki, metastazı daha çoxdur, daha çox qorxulu, siz demiş, risk faktor vardır. Burada, yəni, qanda şəkərin yüksəlməsi xərçəngi tutulma riskini daha da artırır. Ona görə yəni qanda şəkərin yüksəlməsini korreksiya etmək təkcə şəkərli diabet üçün deyil də, həm də digər xəstəliklərdən də bizi qoruyur. Qeyd elədim ki, ürək damar sistemi xəstəliklərindən, xərçəng xəstəliyindən, metabolik sindromdan, piylənmədən və s. Çox təşəkkür edirəm Salih xanım. Son olaraq bunu söyləyim ki, niyə qandakı şəkərlə xərçəng arasında əlaqə var? Xərçəng hüceyrələrinin əksəriyyəti ancaq şəkərlə qidalana bilirlər və bunun bir təsir olduğunu düşünürlər. Hətta bəzi insanlar aclıqla şəkər xəstəliyinin, daha doğrusu xərçəng arasında bir tərs mütənasibliyi olduğunu, yəni ac qalmağı bacaran insanlara xərçəngin daha az olduğunu iddia edənlər də var. Amma bu iddialar hələ ispat olunmayıb. Gördüyünüz kimi, ümumiyyətlə, məsələlərə diqqətlə davransanız, Azərbaycanda endokrinoloq da var, endokrinoloji xidmət də var və Azərbaycanda sağlam yaşayan şəkər xəstələri də var. Uğurlar olsun. Bora Plus'un digər dəriyə qulluq vasitəsi sərinləşdirici toz kirşandı. Tərkibindəki təbii minerallar dərini gün şüalarının mənfi təsirindən qoruyur, qaşınma və tərlənmənin qarşısını alır və dərini sərinləşdirir. Bora Plus kirşanının pişməcə, kiçik dəri infeksiyaları anı istifadə etmək mümkündür. Toz kirşandan duş qəbul etdikdən sonra həmçinin gün ərzində ehtiyac duyduqda da istifadə etmək olar. Kirşan uzun müddət qalıcılıq funksiyasına malikdir. Dəyərli tamaşaçılar, orijinal Bora Plus aldığınızı əmin olmaq üçün qapaqların ləçəkli olmasına diqqət yetirin. Digər tublar, yəni ləçəksiz olanlar orijinal deyil, saxta hesab olunur. Sizə saxta məhsullardan uzaq durmağı məsləhət görürük. Saxta məhsullar dərinizdə müxtəlif xəstəliklərin yaranmasına səbəb ola bilər. Bütün Bora Plus məhsullarını şəhərimizin aptek və marketlərindən əldə edə bilərsiniz. Verilişin sponsoru Bora Plus kremləri, sağlam dəri. Allergiya son dəqiq layihəmizin sonuncu rubrikasındayıq. Sizinlə həkim allergolog Dr. Həmidə Səlimzadədir. Bugünkü mövzumuz, əlbəttə ki, biz ayrı allergi xəstəliklər haqqında danışdıq. Yəni ki, öncəki rubrikalarımızda bronxial asma haqqında, qida allergiyası haqqında, mövsümü allergiya haqqında, polinoz xəstəliyi haqqında, müasir diaqnostika haqqında sizə qısaca məlumat verdim. İndi isə qaldı bizim allergi xəstəliklərin müasir müalicəsi. Allergi xəstəliklərin müasir müalicəsi dedikdə biz əlbəttə ki etiopatogenez müalicəni nəzərdə tuturuq. Biraz termin olaraq sizə çətin gələ bilər. Etiopatogenez, yəni bu nə deməkdir? Bildiyimiz kimi allergiya bu xroniki xəstəlikdir. Yəni bu bir dəfə ilə, bir kurs müalicə ilə tam sağalan xəstəlik deyil. Burada bəzən bizim bu xəstəliklərin müalicəsində istifadə edilən dərmanlar həm yerli, yəni ki topik olan, həm daxilə istifadə olunan farmakoloji preparatlar, bunlar adətən simptomatik müalicə deməkdir. Əlbəttə ki, biz bu xəstəlikləri nəinki simptomlarının azalmasını və ya simptomlarının olmamasını, biz əlbəttə ki, bu xəstəliyin kökündən müalicəsinə müraciət etməliyik. Kökündən müalicə dedikdə biz etiopatogenetik müalicəni nəzərdə tuturuq. Yəni ki, allergen spesifik immunoterapiya. Allergen spesifik immunoterapiya nədir? Dəri sınaqları vasitəsilə, molekulyar allergi diaqnostika vasitəsilə biz səbəbkar allergeni aşkar etdik. Aşkar edəndən sonra əlbəttə ki, biz bu səbəbkar allergeni nə deyirik? Bu səbəbkar allergeni pasientlərdən eliminasiya etmək istəyirik onların həyatından. Əgər bu qidadırsa, biz həmin qida məhsulunu deyirik ki, ümumiyyətlə istifadə etməsin. Molekulyar allergi diaqnostika vasitəsilə biz deyə bilərik ki, bu qida məhsulu pasientə hansı şikayətlər gətirib çıxarda bilər? Yerli, cüzi, zəif allergik reaksiyalar, yoxsa kifayət qədər ciddi sistem reaksiyalar, anafilaksiya kimi. Yəni, biz molekulyar allergi diaqnostikası vasitəsilə bu tip məsləhətlər, bu tip tövsiyələr pasientlarımıza verərik. Bəs əgər biz
müayinə zamanı aşkar etdik ki, səbəbkar allergen F tozudur və ya digər mənşət qrup allergendir və ya məsələn kif göbələyidir və ya bu bitki tolcuqlarıdır və s. Əlbəttə ki, biz bu allergenları xarici mühitdən eliminasiya edə bilmərik və onlardan qaça bilmərik. Biz nə edə bilərik? Bu zaman bizə allergen spesifik immunoterapiya çox və çox yardımcı olur. Yəni, biz həmin səbəbkar allergeni çox kiçik dozalarla başlayaraq, getdikcə artan dozada həmin bədənə, yəni həssas orqanizma yeritməyə başlayırıq. Bütün dünyada bu müalicə üsulu ümumiyyətlə uzun illərdir istifadə olunur. İlk dəfə 1911-ci ildə Freeman və Nunn tərəfindən polinoz xəstəliyindən, yəni mövsümü allergiyadan əziyyət çəkən pasiyenta ilk dəfə bu müalicə üsulu tətbiq olunmuşdu. Azərbaycanda da uzun illərdir allergologlar, yəni ki, allergologiya ixtisası üzrə həkim mütəxəssislər tərəfindən bu müalicə üsulu aparılır və əlbəttə ki, çoxsaylı müvəqqətlər bu müalicə üsulu vasitəsilə əldə olunub. Və biz hal-hazırda bu müalicə üsulunu dilaltı damcı şəklində aparırıq. Dilaltı damcı nə deməkdir? Yəni ki, kusi sxem üzrə Avropa istehsalı olan allergenlərlə həmin bu səbəbkar allergen həssas bədənə çox kiçik dozalarla başlayaraq getdikcə artan dozada yeridilməyə başlayır. Və əlbəttə ki, biz başlayırıq. Burada xüsusi bir sxem var. Başlanğıc dozalarla başlayırıq. Sonra saxlayıcı dozalara gətirib çıxardırıq. Və bütün dünyada dilaltı müalicə, yəni biz buna deyirik sublingval immunoterapiya. Sublingval immunoterapiya ümumiyyətlə allergik xəstəliklərin müalicəsinin ən son nailiyyətidir və kifayət qədər effektivdir və həm rahatçılığına görə, həm etibarlılığına görə çox və çox yüksək səviyyədədir. Son illərin apardığı çoxsaylı tədqiqatlar bu müalicənin effektivliyi haqqında çox yüksək müvəqqətlər haqqında çoxsaylı məlumatlar var hal-hazırdakı müasir yayınlarda. Bu müalicə vasitəsilə biz əlbəttə ki, xəstəlik üzərində həm nəzarət əldə edirik, həm kontrolə alırıq həmin xəstənin, həm uzun davamlı, uzun müddətli, davamlı remissiya səbəb olur bu müalicə. İl-ildən pasiyent özü də müşahidə edir ki, farmakoloji preparatlara, istifadə olan dərmanlara il-ildən tələbat azalır və əlbəttə ki, il-ildən getdikcə həssaslıq həmin bu səbəbkar allergenlara qarşı həssaslıq azalır. Klinik cihətdən heç bir allergik şikayət olmur. Əlbəttə ki, bu şikayətlərin azalmasına doğru gedir və bu müalicənin sonunda ümumiyyətlə pasiyentdə heç bir allergik reaksiya aşkar edilmir. Yəni, biz özümüz də təkrar dəri sınağı qoysaq və ya təkrar molekulyar allergi diagnostikaya müraciət etsək, immunokap faciə və Isaac mikroçipi kimi dünya miqyaslı cihazlarda biz özümüz də görəcəyik öncəki müayinələr və son müayinələr göstərir ki, sensibilizasiya nə qədər, nə dərəcədə azalmağa doğru gedib. Əlbəttə ki, bütün allergik xəstəliklər bu müalicənin aparılmasına göstəriş deyil. Bu müalicənin aparılmasına göstəriş olan əsas atopik formalı allergik xəstəliklərdir. Yəni, allergik rinit, allergik konyuktivit, bronxial asman atopik forması və s. Beləliklə, bizim bir neçə rubrika həsr olunmuş allergik xəstəliklərə son dəyək layihəmizin sonuncu rubrikasıydı. Ümidvaram ki, sizə öz məsləhətlərimlə, tövsiyələrimlə az da olsa sizə yardımcı ola bildim. Məsləhətlərim faydalı oldu və ümumiyyətlə allergik xəstəliklər barədə həm biliklərinizi, həm məlumatlarınızı bir qədər olsa da artıra bildim. Sağ olun, salamat qalın. Bora Plus markasının digər məhsulu antibakterial sabundur. Bora Plus sabunu antibakterial olmaqla yanaşı, dəriyə təravət, yumuşaqlıq və təmizlik bəxş edir. Dərini qurutmur, tam əksinə, zərifliklə təmizləyir və dərinin rahat nəfəs almasını təmin edir. Bitki mənşəli maddələr əsasında unikal formula dərinin bütün gün boyu yumuşaq və təmiz qalmasını təmin edir. Dəriyə yalnız səthi təsir göstərmir, həm də dərini ətraf mühitin çirkindən və infeksiyalardan qoruyur. Tərkibindəki aloe vera, zərdəçal, reyhan dərini nəmləndirir, qidalandırır, dəri strukturunu yaxşılaşdırır və dəriyə antiseptik və xoş təravət bəxş edir.
Boro Plus antibakterial sabununu böyükler ve uşaqlar tam rahatlıkla istifadə edə bilərlər. Değerli tamaşaçılar, orijinal Boro Plus aldığınıza emin olmaq için Boro Plus məhsullarının qapağının ləçəkli olmasına dikkat yetirin. Digər tüblar, yəni ləçəksiz olanlar orijinal deyil, saxta hesab olunur. Sizə saxta məhsullardan uzaq durmağı məsləhət görürük. Saxta məhsullar dərinizdə müxtəlif xəstəliklərin yaranmasına səbəb ola bilər. Bütün Boro Plus məhsullarını şəhərimizin aptek və marketlərindən əldə edə bilərsiniz. Verilişin sponsoru Boro Plus kremləri. Sağlam dəri.